Ölkəmizin ilk rəqəmsal bankı olan bir bank növbəti dəfə yeniliyə imza atdı. Eşitmə və nitq məhdudiyyəti müştərilərimiz üçün işarət dilində videozəng xidmətini istifadəyə veririk. Bu yenilik sayəsində eşitmə və nitq məhdudiyyətli müştərilərimiz artıq bir bank əməkdaşları ilə rahatlıqla əlaqə saxlaya, bank məhsulları və xidmətləri haqqında məlumat əldə edə biləcəklər. Eşitmə və danışma məhdudiyyətli olan müştərilərə xidmət göstərməyimiz üçün xüsusi bir layihəyə başlamışıq. Bu müddət ərzində biz təlimlərdə 3 dəfə imtahan vermişik. Biz artıq müştərilərə xidmət göstərməyimizin müəyyən bir hissəsini bilərək müəyyən bir biliklərə sahib olmuşduq. Mən bir bank əməkdaşı olaraq bu layihənin iştirakçısı olmaqdan çox xoşbəxtəm.